Salam hörmətli izləyicilər. Avtovağzal metrosunun yaxınlığında belə bir göründüyünüz kimi geniş həyətyanı sahəsi olan 6 sotda şəxsi bir evimiz çıxıb satışa. Göründüyü kimi belə bir həyətyanı sahəsi. Ev ümumi 3 otaqdan ibarətdir. Kürsülüdür. Belə bir meyvə ağaçları. Evin yan hissəsi. Yanında pəncərələri öz həyətinə baxır. Sistemi. Girişdə koridorla belə bir göründüyü kimi istifadlı yer. Sanitar qovşağı. Tam təmirli şəxsi bir evdir. Belə bir qonaq otağı. Ev Avtovağzal metrosunun lap yaxınlığında Matadrom deyilən ərazidədir. Belə bir geniş qonaq otağı göründüyü kimi. Belə bir geniş mətbəxi. Göründüyü kimi geniş bir mətbəxi var. Evin içərisində görünən əşyalar demək olar ki, hamısı bahalı əşyalardır. Əşyalar qalmaq şərti ilə. Belə bir xaladelnik 160 minə, əşyasız isə 145 minə. İlkin qiymət deyilir. Gördüyünüz kimi bütün əşyalar bahalı əşyalardır. Belə bir yataq otağı, böyük bir yataq otağı var. Gördüyünüz kimi ise ikinci yataq otağı. Belə bir geniş bir yataq otağı. Evdə görülən hər şey evin içərisində qalsa 160 min dediyim kimi, yox, əşyasız satılsa isə 145 minə. Avtovağzal metrosunun lap yaxın bir məsafəsində Matadrom deyilən ərazidə. Sıra Qamlaç kanalına abunə olunsa, hər hansı bir videolar işlərəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymətə evlərimiz var. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Əgər sizlərin də hər hansı bir satış əmlakınız varsa bizə müraciət edin. Qısa bir zamanda satışına köməklik göstərək. Göründüyü kimi belə bir həyətyanı sahəsi. İstənilən vaxt əlaqə saxlayın. Başqa hər bir qiymət evlərimiz var. Alana da satana da Allah xeyir versin. Sağ olun, bu qədər.